Şah Səfi həkimlərin tövsiyəsi üzərinə şəraba başlamışdı. Ancaq həddən artıq şərab içməsi səbəbilə psixologiyası pozulmağa başladı və bu halda bir çox zalımlıqlar etdi. Bu dövrdə hərəmdə əyləncələrin olmaması və qarşılaşdıqları şiddətli casusluq fəaliyyətləri səbəbilə hərəm qadınları ən qorxulu dövrlərindən birini keçirmişdilər. Belə ki, iftiralara məruz qalmamaq üçün öz otaqlarına sığınıb, bir-birləri ilə söhbətləşməkdən belə qaçırdılar. Hərəmdəki bu cür tədbirlərin təsis edilməsi şahın qohumlarından şübhələnən qaramsarlığının bir göstəricisidir. Şahın Səfəvi ailəsinin qadınlarına qarşı olan davranışları belə pis şəkildə idi. Şah Abbasın əksinə tütün və tiryəkin sərbəst buraxılması, ancaq meyxanələrin dağıdılıb, şərab içmənin qadağan edilməsi Şah Səfinin verdiyi ilk əmrlər arasında idi. Farsça danışan İranlılar arasında tütün istifadəsi daha çox yayılmış, türkcə danışan qızılbaşlar arasında isə şərab məşhur idi. Şah Səfi özü də gənc yaşlarında tiryək istifadə etmiş, daha sonralar şərab aludəçisi olmuşdur. Lakin 1630-cu ildə şah tütünü də qadağan etmişdir. Səfəvi dövründə ipək ölkənin əsas ixracat məhsulu idi. Ancaq Kirman bölgəsindən at, keçi kürkü və Bəhreynlə dəniz inciləri də ixrac edilirdi. Bunların yanı sıra quru meyvələr, dəri, gül suyu və şərab kimi kiçik həcmli ixrac edilən məhsullar da var idi. İdxalatda isə tekstil, ədviyyatlar, metal, şəkər, dərmanlar, qəhvə və taxta kimi məhsullar üstünlük təşkil edirdi. Hindistanla ticarət gəmilərlə, eləcə də quru yolu ilə Qəndahar vasitəsilə edilirdi. Şah Səfi səltənətinin ilk ilində İngilis Ost-Hind şirkəti barəsində ipək ticarəti haqqında bir fərman yayımlayaraq, İngilis tacirlərin ölkənin hər yerində sərbəst şəkildə ticarət etmələrinə icazə verdi. Və buna qarşılıq Şah Səfi İngilis kralı 1. Charles'dan saat, silah ustaları və sənətkarlar göndərməsini istədi. Portuqaliyalıların məğlub edilməsindən sonra Hind okeanı və Fars körfəzində ingilislərlə yanaşı, həmçinin Hollandlar da ticarətdə aktivləşməyə başladılar. Hollandlar Bəndər Abbasda bir ticarət evi tikdilər. Bu dövrdə onlar açıq bazardan böyük miqdarda ipək almağa davam etdilər. Şah Abbasın əksinə Şah Səfi dövlətin ipək ticarətini inhisardan çıxartmasına və xarici tacirlərin bu ticarətlə azad şəkildə məşğul olmasına icazə vermişdi. 1623-də Hollandiya Ost-Hind şirkəti ilə imzalanan bir müqavilədə Hollandların dövlət ipəyini bazar qiymətindən təxminən 50 tümən bahasına almağa məcbur edirdi. Lakin şahın şirkətə verdiyi ipək miqdarı öhdəliyinə götürdüyü miqdardan az olduğu üçün Hollandlar açıq bazarlardan rüsum ödəmədən ipək alırdılar. 1637-də vəzir Sarı Təqi Etimad dövlə Hollandlardan açıq bazardan aldıqları ipəklər üçün rüsum tələb etmiş, gömrük rüsumundan istisnanı sadəcə şahdan alınan ipəkləri əhatə etdiyini bildirmişdi. Hollandlar israrla ödəməyi rədd etsə də, Sarı Təqi onlardan zorla da olsa 4309 tümən aldı və onları hər biri 50 tümən bahasına 300 tay şah ibəyi almağa məcbur etdi. Holland tacirlər tamamilə ipək ticarətindən asılı deyildilər. Onlar Fars körfəzindəki əsas liman olan, sürətlə Hörmüzün yerini alan Bəndər Abbasda ticarət evi qurduqdan sonra qısa müddətdə Cənubi Asiyadan gələn ədviyyat ticarətini inhisarlarına aldılar. Holland və İngilis Ost-Hind şirkətləri arasındakı rəqabət birinin digərinə üstünlük qurmasına mane oldu. Və hər ikisi də Bəndər Abbas və Hind okeanı limanlarının ticarətindən yararlana bildi. Hər iki şirkətin gəmiləri həm Səfəvi, həm Hind tacirlərinin mallarını daşıyırdı. 1635-də Hollandlar Portuqaliyanın Hörmüzü yenidən ələ keçirmə təşəbbüsünə mane olmaq üçün ingilislərə kömək etdilər. Lakin bu andan sonra ölkədə ingilislərə qarşı rəqabətə başladılar. Daha sonralar Hollandlar ticarətdə yavaş-yavaş ingilislərin yerini almış və bu İngiltərə kralı 1. Charles'ı narahat etmiş və buna görə də Şah Səfiyə kədərli olduğunu bildirən bir məktub göndərmişdi. Bu zaman İngiltərədə inqilab yaşanmış və bu Charles'ın edamına yol açmışdır. Beləliklə, iki ölkə arasındakı ticarət zəifləmiş, Hollandlar ingilisləri qabaqlamışdı.
1633-də Almaniyanın şimalında yerləşən Holstein hersoqu 3-cü Friedrich Rusiya üzərindən ipək ticarəti qurmaq üçün tacirlərindən Otto Brugman adlı birini Səfəvi sarayına danışıqlar üçün göndərmişdi. Qrup Rus çarı 1-ci Mixaildən Volqa çayı və Xəzər dənizini keçmək üçün icazə aldıqdan sonra Səfəvi sarayına doğru yola çıxdılar. Alman tacirlərin İsfahan sarayı ilə əlaqələrindən narahat olan honladlar ipək alımı qiymətlərini artırdılar və nəticədə Brugman müqavilə bağlamağı rədd etdi. Alman heyətinin bu səyahətdə əldə etdiyi ən mühüm uğur Sədi Şirazinin Gülüstan əsərini alman dilinə tərcümə edilməsi və Brugmanın katiblərindən biri olan Adam Oleariusun yazdığı dəyərli səyahətnamə idi. Zəhab müqaviləsi nəticəsində Osmanlı nəzarətindəki Aralıq dənizi limanlarına gedən ticarət yolları yenidən aktivləşmiş və bu yoldan ipək ticarəti daha karlı hala gəlmişdir. Əziz izləyicilər, videoları hazırlamaq çox əziyyətli və xeyli vaxt aparır. Əməyimizin qarşılığı olaraq videonu bəyəndinizsə, dostlarınızla paylaşmağı, şərhlərdə öz fikirlərinizi bildirməyinizi xahiş edirik.